Ətm müharibəsində əldə edilən parlak qələbədə payı olan qəhrəmanlarımızdan biri də Gizir Əmin Əlmanovdur. O, 2020-ci ilin sentyabrın 27-sində düşmənə qarşı əks hücum əməliyyatı başlayanda döyüşə ilk atılanlardan biri idi. Əmin Əlmanov 1989-cu ilin fevral ayının 27-sində Şəmkir şəhərindən adanılmışdı gənc yaşlarından hərbiçi olmağa yönətlirdi. Məxa kimi xidmətə başladı. Sonra isə təhsil alıb gizir rütbəsinə yiyələndi. Sanki düşmənlə son savaşa yaxınlaşdığını görür və peşəkar hərbiçi olmaq üçün durmadan irəli cəma atdı. Azərbaycan ordusunun giziri olan Əmin Əli Məmmədov 2020-ci ilin sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Tərmənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması uğrunda başlayan Vətən müharibəsi zamanı Murovdağ istiqamətində gedən döyüşlərdə savaşıb. Sentyabrın 29-unda Murovdağ döyüşləri zamanı qəhrəman gizirimiz Oktyobrun 3-ündə Ömər zirvəsində şəhadətə ucaldı. Şəmkir şəhərində dəfn olunub. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatıldığı və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin 15.12.2020-ci il tarixli sərəncamına əsasən Əmin Əlməmmədov ölümündən sonra vətən uğrunda Kəlbəcərin azad olunmasına görə və hərbi xidmətlərə görə medalları ilə təltif edilib.